Abşeron rayonu Masazır dairəsində işıqforun qırmızı işığından keçən avtomobil qəzaya uğrayıb. APA xəbər verir ki, hadisə zamanı Mercedes markalı avtomobil eyni markalı digər nəqliyyat vasitəsinə çırpılıb. Nəticədə sonuncu avtomobildə olan sərnişinlər ana və övladı ağır xəsarət alıb. Hadisə yerinə Abşeron rayon polis idarəsinin əməkdaşları cəlb edilib. Ermənistan parlamentinin deputatı Nayra Zöhrabyan özünün Facebook səhifəsində Azərbaycanlıların Google Maps-da Yerevanın mərkəzi küçələrinin adını dəyişdirdiyini, öz şəhid və qəhrəmanlarının adlarını verdiyini bildirib və Google Maps-dan screen paylaşıb. Ölkə TV xəbər verir ki, Google Maps xəritələrində Azərbaycanlılar Yerevanın mərkəzi küçələrinin adlarını öz qəhrəmanlarının şərəfinə dəyişdiriblər. Faktiki olaraq mən Polad Həşimov küçəsində yaşayıram. Türklərlə sülhü təbliğ etməkdə davam edin deputat bildirib.